Bir ildir ki mən burada nəfəs ala bilmirəm. Anam kim deyir sizə? Əri ağacı var idi, badam ağacı var idi. Hamısını sındırdılar, nədir ki, tikindi gedir. Bizlər razılaşdırılıb, amma heç kimlə razılaşdırmayıb. Yəni bir adam yoxdur ki, desin ki, biz razıyıq bunu sökülməyinə. Nərman Avrayın icra hakimiyyəti sökülür o ağacları? Oğlum, mən onun haqqında məlumatım yoxdur, icra hakimiyyəti sökülüb-sökülməyə. Yəni tikinti aparan şirkəti biz görürük də burada. Yəni icra hakimiyyətinin bir nümayəndəsini biz burada görməmişik. Bizim mövcud olan obyektimizi yerinə bərpa eləyib tiksinlər. Sakinlər tərəfindən vaxtı ilə tikilmiş xeyirşər yeri sökülərək, lakin hansı əsasla söküldüyü bizə məlum deyil. Ona görə də biz xahiş edirik dövlətimizdən, layihə rəhbərliyindən həmin mövcud obyekti yerində bərpa etsinlər. Nə qədər bu qadınlar, kişilər hamısı yığışar bir dəfə ya üzün ya da düzün də. Vallahi mən bilmirəm nə deyim. Özünüz görürsünüz də, onun deməyin mənası yoxdur. Baxın, uca tikiliş gedir. Bəməlli başda tikiliş gedir. Gecə ilə beton tökdürəm. İndi biz danışırıq, siz çəkirsiniz. Siz o yana gedəndən sonra təzədəndən tikiliş gedəcək. Bax, bunun bir xeyri var, siz gəlib çəkirsiniz. Bu xeyirşər yeri, bunu, hələ mən burada, bu məhlədə, bu binaların fundamenti qurulana, 60 ildir mən burada yaşayıram. 60 il, bu binaların fundamenti qurulana mən buradayım. Gözümü də bu məhlədə açmışam. Bu məhlədə həmişə xeyirşər yeri olub. Bu xeyirşər yerində tikiləndə cəmaat ölüsü var. Mənim məsələn atamla rəhmətə getdi. Anam rəhmətə mənə yer tapırdı ehsan verməyə. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.